Dear President Radev, hörmətli Prezident Radev, hörmətli nazirlər, xanımlar və cənablar. Əvvəlcə mən bu təşəbbüsə görə Prezident Radevə təşəkkürümü bildirmək istərdim. Bu, enerji resurslarının daha da şaxələndirilməsi, o cümlədən enerji təhlükəsizliyinin gücləndirilməsi istiqamətində vaxtında atılan çox mühüm addımdır. 6 ay əvvəl mən Bolqaristana rəsmi səfər etdim. Beləliklə, 6 ay keçdikdən sonra yenə buradayım. Həmin vaxt biz Yunanistan ilə Bolqaristan arasında interkonektor vasitəsilə inteqrasiya mərasimində iştirak etdik. Bu layihə Azərbaycanın təbii qaz təchizatının coğrafiyasını genişləndirmək imkanını yaratdı. Bu layihə Avropada enerji təhlükəsizliyinin gücləndirilməsinə artıq töhfə verir. Bir ay əvvəl Prezident Radev Azərbaycanda bizim qonağımız oldu. Bu, həqiqətən ölkələrimiz arasında əməkdaşlıq səviyyəsini göstərir. O, siyasi dialoqun dinamikasını nümayiş etdirir və göstərir ki, Bolqaristan və Azərbaycan nəinki strateji tərəfdaş, o cümlədən əsl dost ölkələrdir. Bugün imzalanmış anlaşma memorandumu icra olunduqdan sonra Avropada enerji təhlükəsizliyini bir mənalı olaraq gücləndirəcək və Azərbaycan üçün daha çox Avropa ölkəsinə daha çox qazı ifraç etməyə fürsət yaradacaq. Bugün Enerji Komissarı xanım Simpsonun, Avropa Komissiyasının digər rəsmilərinin və dostlarımızın artıq qeyd etdiyi kimi, Azərbaycan Avropanın, mən deyərdim ki, nəinki enerji, o cümlədən bir sıra digər sahələrdə də etibarlı tərəfdaşıdır. Sizə məlumat vermək istəyirəm ki, Avropa İttifaqının 9 üzv dövləti ilə Azərbaycan strateji tərəfdaşlıq haqqında bəyannamə və ya sazişlərə imza atıb və qəbul edib. Bu o deməkdir ki, Avropa İttifaqına üzv dövlətlərinin üçdə biri Azərbaycanın strateji tərəfdaşıdır və bu tərəfdaşlığın çox güclü gələcəyi var. Əminəm ki, bugün keçirilən mühüm mərasim əməkdaşlığımızın gücləndirilməsində atılan növbəti addım olacaq. Ötən ilin İyul ayında Azərbaycan və Avropa Komissiyası enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunu imzaladılar. Onun əsasında biz 2027-ci ilə qədər Avropa İttifaqı bazarına qaz təchizatımızı 2 dəfə artırmağı planlaşdırırıq. 2021-ci ildə biz Avropaya 8 milyard kubmetr qazı çatdırdıq. Bu il isə 12 milyard kubmetri hədəfləyirik. Beləliklə, həmin həcm bu il üçün planlaşdırdığımız 24,5 milyard kubmetr səviyyəsində ümumi qaz ixracımızın təxminən yarısını təşkil edəcək. Təbii ki, qaz hasilatı və ixracımız artacaq. Çünki biz hasilatı mövcud qaz yataqlarında artıracağıq və gələn illərdə isə yeni yataqlarda təbii qazın hasilatını gözləyirik. Bugün Azərbaycan qazı Gürcüstana, Türkiyəyə, Yunanistana, Bolqaristana və İtaliyaya ixrac edilir. Bu ildən başlayaraq qaz Rumıniyaya da çatdırılır. Əgər bütün lazımı interkonektorlar olarsa, bu ilin sonundan etibarən biz Macaristana və Slovakiyaya qaz təchizatına başlamağı planlaşdırırıq. Biz yerli qaz paylayıcı sistemin qurulması məqsədi ilə Albaniya ilə danışıqlar prosesindəyik. Çünki Cənub qaz dəhlizi Albaniyanın ərazisindən keçir. Eyni zamanda Slovakiya həmrəylik halqası üzvü kimi əminəm ki, yaxın vaxtlarda enerji sahəsində bizim tərəfdaşımıza çevriləcək. Biz qaz təchizatımızın coğrafiyasını 6 ölkədən ən azı 10 ölkəyə qədər genişləndirəcəyik. Mən ən azı ona görə deyirəm ki, fikrimcə bu planların sonu deyil. Biz Avropanın qaz bazarında fəaliyyətimizi daha da genişləndirməyi planlaşdırırıq. Tərəfdaşlardan ibarət güclü komandanı yaratmaq kimi bu təşəbbüsdə Bolqaristan prezidenti cənab Radevin xüsusi rolunu qeyd etmək istərdim. Əminəm ki, həmrəylik halqası birgə geniş planlarımızın icrasında mühüm rol oynayacaq.
Mən həmçinin sizə bildirmək istərdim ki, təbii qaz Azərbaycanın Avropaya ixrac etdiyi yeganə enerji məhsulu deyil. 20 ildən artıqdır ki, biz xam nefti ixrac edən iri təchizatçı kimi etibarlı tərəfdaşıq. Neft kimya məhsulları və elektrik enerjisi həmçinin ixracımızın bir hissəsidir. Mən həmçinin enerji inkişaf yolunu xatırlatdığına görə Slovakiyanın nazirinə təşəkkürümü bildirmək istəyirəm. Tam həqiqətdir ki, Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra 3 ildən az müddətdə 1994-cü ildə müqavilə imzaladı. Sonradan həmin müqavilə 20-ci əsrin müqaviləsi adlandırıldı. Ölkəmiz ilk dəfə olaraq Xəzər dənizində nefti hasil və ixrac etmək məqsədi ilə xarici neft şirkətlərini dəvət etdi. Bir sözlə, bugün biz 21-ci əsrin layihəsini həyata keçiririk və onun miqyası genişlənir. Enerji sayəsində etibarlı tərəfdaş kimi Azərbaycan bütün hədəflərə nail olmaq üçün bu istiqamətdə addımları davam etdirməyə bir mənalı olaraq hazırdır. Eyni zamanda mən sizə bildirmək istəyirəm ki, 3 əsas enerji infrastrukturu layihəsinin uğurlu tamamlanmasından sonra, yəni 2 neft boru kəməri, biri Xəzərdən Aralıq dənizinə, digər isə Xəzərdən Qara dənizə gedən boru kəməri və uzunluğu 3500 kilometr olan Cənub qaz dəhlizindən sonra hazırda biz Azərbaycanın bərpa olunan enerjinin istehsalı və ixracı mənbəyinə çevrilməsi üzərində çalışırıq. Azərbaycan 25 gigavattdan artıq bərpa olunan enerjinin istehsalı məqsədi ilə bərpa olunan enerji sahəsində aparıcı beynəlxalq şirkətlərlə müqavilələri və anlaşma memorandumlarını imzalayıb. İlk külək və günəş enerjisi stansiyalarının tikintisi başlayıb. Azərbaycanda bərpa olunan enerjinin hesablanmış potensialı təxminən 200 gigavattdır. Bu həcmə Xəzər dənizinin Azərbaycan sektorunda 157 gigavatt da aiddir. Əlbəttə ki, yaşıl enerjinin əsas ixrac istiqaməti Avropadır. Beləliklə, biz fəal enerji diplomatiyamızı davam etdiririk. Neft mega layihələrindən tutmuş, hazırda qaz, sonra yaşıl hidrogenə qədər layihələr var. Bütün bunlardan əlavə, bizim aramızda güclü ötürmə xətləri olacaq və bu tamamilə yeni vəziyyət yaradacaq. Bir sözlə, biz Avrasiyanın enerji xəritəsini yenidən cızırıq. Yekun olaraq, hamımızı anlaşma memorandumun imzalanmasını münasibəti ilə təbrik etmək istəyirəm və birgə planımızın ən yaxın vaxtlarda icrasına ümid edirəm. Sağ olun.